Mən də getdim, indi bu saat çoxları öt kisəsini kəstirib. Məndə də pristuplar verdi, əziyyət verirdi mənə. Fikirləşdim ki, yedim kəstirim də, o qədər cəmat gedir, kəstirir, səhəsində şıllağa tatır ola bura. Bəli. Mən də qoşuldum bu fikirlə getdim, sən demək getdim, düşündüm bir naşı bir insan əlinə. O da elə operasiya elədi mənə ki, sonradan fəsadlar verdi. Çox qəribədir. Nazim bəy, siz çox gözəl vurgulursunuz. Hətta mən bir qəzətdə oxumuşdum ki, o vaxtı. Az qala Azərbaycanda 40% insanın öz kisəsi yoxdur. Yəni, bu əməliyyat Azərbaycanda o qədər asan həyata keçirilir ki, heç indiyə qədər mən, olur, birdən deyirlər ki, artıq yetişəm, yəni həkimə çatdıra bilmirlər, ödündə olur, dağılır, deyirlər. Hətta o halda belə, məsəl üçün, həkimlər onu çox gözəl həyata qaytarılır. Biz həmişə pis tərəfdən danışırıq. Bu çox pisdir. Niyə görə? Bu insanların çoxusu xəstələrdən kimi qaçır arana, turana. İndi adi insanlar bunu bilmirlər. Amma biz jurnalist olduğumuz üçün bunları çox bilirik. Statistik rəqəmlər də bizim əlimizdədir. Siz bilirsiniz ki, İranda nə qədər insan müalicə üçün gedir və orada dünyasını dəyişir. Siz bilirsiniz ki, Türkiyədə nə qədər insanlar səhv müalicənin qurbanı olurlar. Bu məsələyə bildirmək istəyirəm. Əslində, Nazim mənim də dostlarımın siyasında olan insanlardandır. Ən azı bir 18 ildə tanıyıram onu. Allah şəfalı versin, o şəfanı Allah verir. Biz bəndələr kimi ki. Birincisi, bayaq deyilən məqam, televiziya təbliğat vasitəsidir. Mən demirəm ki, Azərbaycanda bütün həkimlər uzdan tutma, necə bütün jurnalistlər və ya bütün müqayənlər mükəmməl deyil. Azərbaycanda hər sahənin peşəkarı, yaxşısı, pisi var, hər sahənin naşısı var. Çox təəssüf ki, əslində, mən bir dəfə də həkim mövzusu ilə bağlı fikrimi bildirdim. Mənə elə gəl ki, elə sahələr var ki, onların küsurlarını, səhvlərini bağışlamaq olar. Müqayəni səhv oxuya bilər. Oldu da həyatda. Belə deyim də, deton eləyə bilər, dünyanın axırı deyil. Bir, mənə elə gəl ki, müəllim səhvə yol verməməlidir. Müəllimin bugün... Çünki həkimi də geçirilə müəllimdir. Müəllimin bugün elədiyi səhv 20 ildən sonra bu millətin hansısa bir, belə deyim də, problemi üçün... Hə, belə deyim də, səbəb ola bilər. Müəllim səhv eləyə bilməz. Hakim səhv eləyə bilməz. Çünki bir hakimin elədiyi səhv, bir gündə verdiyi qərar, bir insanın 20 ili taliyi və eyni zamanda onunla yanaşı, onun ailəsinin, ətrafının həyatını dağıtmaq deməkdir. Hakim səhvini bağışlamaq olmaz. Bir də həkim səhvini. Künəzən, səni öpməmişəm, öpürəm səni. Əlim, öpün. Və bayaq mənim sözümün canım var idi, siz müdaxilə ediniz tarixəm. Yəni, mən neyi demək istəyirdim? Yaxşı həkim var. Sadəcə bu yaxşı həkimi tapmaq lazım. Azərbaycanda kifayət qədər yaxşı həkimlər var. Valla, valla. İndi adam öz problemindən danışmaq istəmir. Mənim özümün də çox ciddi problemlərim olub. And olsun Allaha, Moskvadan tutmuş Türkiyə, düzdür, mən İrana getməmişəm heç vaxtı. Ümumiyyətlə, mən həyatımda İranda olmamışam. Amma Türkiyədə dəfələrlə, Rusiyada olmuşam. Yəni ki, mənim o problemimi o xəstəliklə bağlı. Həkimlər çarə tapa bilmədilər. Mən gəldim, o boyda fırlandım, gəzdim, dolandım. Bakıda mənim ürəyimlə bağlı. Açıqın deyim də, mənim ürəyimdə çox ciddi problem var idi. Valla, əməli başlı mən artıq son dövrlər boğulmalarını əziyyət çəkdim. Mən gecə yata bilmirdim, boğulurdum, ölürdüm. Əməli başlı əllərim göyərirdi, barmaqlarım artıq qan getmirdi. Çox bir fəhəm. Bakı şəhərində, bəli, bir həkim, ürək həkimi, kardiyoloq. İndi mən onun adını həmişə mədə deyək ki, sən mən adımı çəkməm, çünki mən istəmirəm. Ümumiyyətlə, onun heç reklama ehtiyacı yoxdur. Sadəcə yerindirim, 5 növrənin xəstəxanada. Valla, heç o adamın adını ona qədər mən eşitməmişdim. Çox həkimin adını eşitmişdim, amma onun adını eşitməmişdim. Siz inanırsınız ki, cəmi 15 günə o kişi məni müalicə elədi, heç mən indi bilmirəm, ürək sağda yerləşir, yoxsa solda yerləşir. İnanırsınız? Yəni, bu belədir, yaxşı mütəxəssis tapmaq lazımdır. Hər yerin, bəli. Ona görə gedirik, indi bax, görürsünüz sizə naşı həkimin bu. Bu adam təzə tələbə idi, gənc idi ki, bu həkim kimi. Bu insan, ümumiyyətlə, sonradan bəlli oldu ki, sən demə, vabşi proktoloqdur. Bu sahəsi deyilmiş. Gedirlər, 2 ay kurs keçirlər, gəlirlər, ola cərrah. Yəni ki, sözümü nəyə gətirmək istəyirəm? Mən bilmirdim. Sualım olacaq sənə qurban. Mən jurnalist olaraq istəyirəm burada fikrimi bildirim. Əslində, həm də sənin dediyim, mənim üçün sənə zəyin də vurmuşdum bu müddətdə, yəni o xəbərlər çıxanda.
nə o həkim mənim əmim oğlu deyil, nə sən mənim əmim oğlu deyilsən. Mən sadəcə bir jurnalist kimi maraqlandım ki, ən azından bu sahədə yəni tanınmış insandır da. Onun dünənini görən insan və bugünün görən insan təbii ki, bir insan kimi də, bir jurnalist kimi də, tanıdığım insan kimi də mənim üçün də maraqlı idi. Məsələ burasındadır ki, sənin həkiminlə də mənim ünsiyyətim olub. Yəni, Elman doktoru mən özüm şəxsən tanıyıram. Və mənim verişlərimin birinə həmin klinika bir 2 ilə yaxın. İndi, yəni, kommersiya maraqlarım yoxdur, ona görə də tamaşaçı bilsin ki, işləmişəm, qurtarmışam, gəldim, toyu oxudun, getdim, bitdi, getdi. Mən sadəcə doktoru tanıyıram və yanına getdim. Bu məsələ ilə bağlı. Yanına getdim, müəyyən məqamlara istədim həkim olaraq aydınlıq gətirsin. Necə ki, səndən zəyən vurub, sən dostumsan, fikri soruşdum, necə sən özü, necə hiss edirsən və sənin o görüntün doğrudan da mənim üçün ürək ağrıdırdı ki, yəni o cür insan bir qısa məqamda doktorunda səninlə bağlı açıqlamaları oldu. Mən hətta təklif elədim ki, gəl verişlərin birinə indi mövsüm başlayır, Nazimi də dəvət eləyək, səni də dəvət eləyək. İnsan da ola bilər ki, nələrdəsə düzgün yönəldilməyib, sənə qarşı bir canım ağrıyır da, canım ağrıyanda kimisə iddiam eləməliyəm. Sən fikirləri izah edirsən və mən üçün maraqlıdır ki, bayaq dedin ki, mən naşı adamın əlinə düşmüşəm. Mən soruşdum ki, necə oldu ki, Nazim məhz sənə müraciət elədi? Bakıda bu qədər həkim var. Niyə məhz sənə müraciət elədi? Dedi, Nazim xanımı ilə gəlmişdi və dedi ki, mən bütün Bakını araşdırdım. Bir neçə həkimlərlə kimliyini müəyyənləşdirəndən sonra mən məhz sənin yanında əməliyyat olunmağımı istəyirəm. Mən bilmirəm, o yalan deyir, düz deyir. Mən sadəcə soruşuram. Dedim, doktor, siz əgər bilirdinizsə, hətta mənə bir kağız göstərildi. Mən dedim ki, əgər siz bilirdinizsə ki, bu ağır bir əməliyyatdır və bunun oradan sağ çıxmamaq ehtimalı var. Niyə razılaşdınız ona əməliyyata salmağa? Nazim oraya gedəndə artıq vəziyyəti mənim aldığım məlumat. Mən ona görə sənə ağır olub. Dedi ki, xanımı inad elədi, israr elədi ki, məhz Elman doktor, mən də həmin o əməliyyat məqamında sizin yanınızda olacam, mən özüm əməliyyatı izləyəcəm. Mən məhz sizin onu əməliyyat eləməsini istəyirəm. Bir neçə dəfə deyir, onlarla söhbətdən sonra... Yaxşı, mən tam istəmişəm, bəs nəticə? Yox, indi bircə. Və dedi ki, mənim yerimdə başqa bir həkim olsaydı, sizin Türkiyədə olan həkiminizlə də danışıb, onun dediklərini deyirəm. Mən yenə deyirəm, mən sadəcə araşdırmamın nəticəsini deyirəm və sən buradasan, sən açıqlamalarını verə bilərsən. Soruşdum ki, bəs axı Türkiyədə və İzraildə ona başqa diagnoz qoyulub. İzraildə deyiblər ki, ümumiyyətlə, yəni gülməli görünüb bu əməliyyatın bu dərəcədə. Düzdürmü? Sənin oxuduqların mənə dediklər ki, belə o əməliyyat olunmamalı idi, nələrsə səndə tikilib. Və Türkiyədə də səni müalicəm eləyən, əməliyyat eləyən həkim onu tanıyır. Deyir, mən onunla da danışdım, dedi ki, Nazim doktor, mən də, Elman doktor, mən də sizin yerinizdə olsaydım, sizin o türk həkiminiz deyib, eyni əməliyyatı keçirtmək məcburiyyətində qalardım. Mən indi yenə dedim, mən sadəcə Nazim burada... Vətəndaş belə sözlər deyilib sizə? Valla, mən sizə deyim ki... Ailəniz doğrudan mı israr eləyib ki? İsrar eləyib başqa şeydir, mən deyirəm ki, niyam ətdir, sən mənim toyumda oxu. Mən toyumdu, israr eləyirəm ki, gəldi bu bağdan başladı orada başqa-başqa oxumağa, xaric oxumağa, səsi çıxmadı. Nə olsun ki, mən istəyirəm? Bir ağrılar olandan sonra da müalicəni davam eləmək istəyəndə bacınız israrlı şəkildə deyib ki, mənim qardaşıma bir də toxunma. Yəni, həkim olaraq toxunma. Mən sizə deyim ki, əvvəla biz o cərrahı tanımırdıq. Yəni, o yalan söhbətdir ki, biz bütün Azərbaycanı gəzdik və gəldik bu həkimin üstündə deyandıq. Əvvəla mənim, bilmirəm, Allaha qurban olum, əli bir şeytan ağzımı, dilimi, qulağımı, nə bilim, gözümü bağladı ki, mən getdim bu adamın əlinə düşdüm. Bu bir. İkincisi, sadəcə bir söz deyərdim. İsrail dövlətindəki olan səhiyyə, günləri dünyada öndə gedən səhiyyə ölkələrindən biridir. Oradakı həkimlər baxan kimi bütün məni yoxladılar. Dedilər ki, bu həkim səhvidir. Yanlışlıqdır. Həkim səhvləri var burada. Çünki, bax, budur, budur, budur. Oradakı cərrah mənə dedi ki, istəyirsiniz, mən sizə danışım, sizin əməliyyatınız necə keçib. Dedim ki, siz necə bilə bilərsiniz? Dedim, mən artıq baxıram, görürəm. Məni də haralardan keçirmədilər. Nəhəsi o bara kameralardan. PET katedirlər, katedirlər, matedirlər. Bilmirəm, indi o medisinski dillərdir. Məni buradan ora saldılar, oradan bura saldılar. Başımdan, dayıdırnağıma qədər hamısını yoxladılar.
Dedi ki, siz bilirsiniz ki, siz əməliyyat vaxtı, siz masanın üstündə qalmalıydınız, sizdə qanaxma baş verib. Deyirəm ki, yox. Və sizə həkiminiz deməyib ki, sizdə qanaxma baş verib. Ona görə 4 saada qədər sizdə əməliyyat gedib. Dedim, yox. Baxın, bu həmən elmanı bizdən gizlətdi. Bu bir. İkincisi, dedi ki, sizin həkiminiz ümumiyyətlə deformasiya uğramış, simasını itirmiş öt kisəni laparoskopiya ilə kəsmək qadağandır, nida işarəsi. Gərək palastinoz operasiya eləyir, açıq əməliyyat. Eləməyib. Bu həkim səhvləridir. Ona görə sizin öt kisəniz qara ciyərinizə yapışıb. O, onu oradan ayırmaq üçün. Üzr istəyirəm, siz o həkimin yanına gedəndə öt kisə qara ciyərə yapışmış şəkildə idi, yəni bu vəziyyətdə getmiş, yoxsa əməliyyatdan sonra bu şəkildə? Yox, bu vəziyyətdə getmiş. Bu vəziyyət getmişdir. Onlar deyir indi, həkim deyir, mən bilmirəm axı nə var orada. Sonra deyir ki, o onu ayırmaq istəyəndə qanaxma baş verib. Qanaxma baş verəndə o yenidən dərhal keçməliydi açıq əməliyyata, keçməyib. Bu, ikinci həkim səhvi. Bunu İzraildəki cərrah deyib. Bu, ikinci həkim səhvidir. Və bu ekrana baxır, burada da işləyir, belə qan götürüb aləmi, bu düşür panikaya. Çünki ürək başlayır zəifləməyə. 100% anestezoloq ona xəbərdar edir ki, ürək zəifləyir. Bu, bir az da düşür panikaya, başlayır qanı kəsməyə, qanın yolunu kəsməyə. Qanın yolunu kəsəndə sizin öt kisənizin axarlarını da götürür, tikir. Tikir. Ona görə də sizə şılan. Ona görə də drenaj qoyur. Bu drenaj bir gün, iki gün, beş gün, ay yarımdır. Deyirəm, ay doktor, bu nə qədər axacaq? Gündə 2 litr, litr yarım öd gedir. Ödün də içində nə? Bədənimdə olan minerallar gedir. Mən başlayıram yavaş-yavaş zəifləməyə. Doktor qayıdır, mənə düzdür, deməmişlər, gizlədmişlər məndən. Qayıdıb ki, bəs o onkoloji xəstədir, onun 6-7 ay ömrü qalıb bu adamın. Onda bizimkilər, evdəkilər, başlarını itirirlər, deyirlər ki, buna deyil, sloşlu kimioterapiya lazımdır. Bunlar da deyir ki, bu bilir ki, bu 5-6 aydan sonra mən onsuz da ölməliyəm, çünki öd bayraqdır. Sizə bir dənə sualım ola bilər. İzraildə sizə onkoloji xəstə olub olmamağınız barədə bir açıqlama verildi. Verildi. Kim sizə deyib ki, onkoloji xəstəsiz, bu yanlışdır. İndi bir dənə məqamı da gətirir. Türkiyədə dedilər, İzraildə dedilər. Mən sadəcə yenə deyirəm, sadəcə sənin o xəstəliklə bağlı mən də sənə yığanlardan oldum. Sən o həkimə haqq qazandırmaq istəyəm, mən təxminə belə başlaşdım. Yox, mən suallarıma cavab almaq istəyirəm, mən də o vəziyyətə düşə bilən bir insan ola bilərəm. Niyam da o vəziyyətə İraq olsun, hər birimiz düşə bilərik. Mən 62 min təzminat filan onları qoydum bir qıra, bir insan ömründən gedir. Mən ona görə dedim ki, həkim səhvini bağışlamaq olmur. Dedim, doktor, bəs açıqlama verilir ki, onkoloji xəstədir, amma xarici həkimlər deyirlər ki, bu adam onkoloji xəstə deyil. Düz demişəm. Dedim, mən Nazimlə də danışanda, mətbuatda olan onun açıqlamalarını da hamısını oxuyub nəticə çıxardanda, nəticədə bu qərara gəlirik ki, Türkiyənin həkimlərdə, İzrail həkimlərdə Nazimin ümumiyyətlə onkoloji probleminin olmadığını sübut edir. Düzdür mü? İki ölkədə gedib və iki ölkədə təsdiq olunub ki, bu adamın o barədə heç bir